Cahit Bey, bir nene var, yəqin ki dünən siz de mətbuatda oxudunuz, eşitdiniz. İki körpəsini, kızının iki körpəsini icra hakimiyyətinin önünə qoyub. Və indi o nene hal-hazırda bizim studiyamızdadır. Uşaqlar düzdür, yerləşdirilib. Nənə deyir ki, nə deyirsən? Nənim elə bir uzağı görmürəm, yaxını görürəm. Aha. Buradan bütün yerləri görə bilirəm. Amma nətər deyim, bulanlıq. Bulanlıq görür. Çox bulanlıq görürəm. Doktor, bəlkə kömək eləyək Mehriban xanıma. Mən hər zaman yardım etməkdən yanayam, amma bu məsələ məni çox məyus etdi. Yəni, əlbəttə həkim olaraq biz dəstəyimizi verəcəyik. Günün sabah gəlsin, əlimizdən girən edək. Öpürəm sizi Cahit doktor. Çox təşəkkür edirəm. Deyir, öl desən öləcəm, qal desən qalacam. Yaxşı olar inşallah. Yaxşı olar deyir. Sağ ol doktor, sağ ol. Sağ ol.